Salam hər vaxtınız, xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Savalan qəsəbəsində 139 nömrəli marşrut yolundan 100-150 metr məsafədə yerləşən yaşayışda həyat evimizi təqdim edirəm. Evimiz 2 sot yarım torpaq sahəsinin içərisində yerdən də 6 daş hündürlükdə tikilib. Sağ tərəfdən evin padvanına keçid edib baxa bilirsiniz. Sol tərəfdən də evin arxa tərəfinə keçib baxmaq mümkündür. Evin həyətinin yarı hissəsi tamit daşından döşənilib, əlavə boş torpaq sahəsi də saxlanılıb. 4 otaq 120 kvadratlıq evdir. Sənədimiz kupçadır, xüsusi mülkiyyət. Qapının üzərindən də evin dəhlizinə giriş qoyulub. Evimiz 85 min manatla satışa çıxır. Real alıcıya da qiymətli indirim ev sahibi tərəfindən olunacaq. Evin altının betonu üstünün də kəmərə atılıb. Kiçinlərimiz belə. Dörd tərəfdən də qoşadaşla tikilib. İstilik sistemi evdə kombidir. Tam təmirli, hazır girib yaşaya biləcəyimiz evdir. Mətbəx mebili də var. Pəncərəsinin reşotkasına qədər qoyulub. Evin hər tərəfi yaşayış yeridir. Dərsxan, bir dək siz keçin də bu otağa. Mətbəxi göstərəcəm. Məlumatlar isə bir daha təkrar edirəm. Sabunçu rayonu Savalan qəsəbəsidir. 139 nömrəli marşrut yolundan 100-150 metr məsafəlikdə yerləşir. 2,5 sotda yerdən 6 daş kürsüdə evimiz. 4 otaq, 120 kvadrat. Sanitar qovşağın aksesuarları hamısı var. İstilik sistemi kombidi, aparatı, radiatorlar da qoyulub. Sənəd kupça qiyməti 85 milə satışa çıxır. Bu da evimizin mətbəxi. Mətbəx mebeli satış zamanı evin içərisində qalacaq. Evin altının betonu üstünün də kəmərə atılıb. Aboyları var, polları laklıdır. Əlavə məlumat üçün zəng edərək məlumat ala bilərsiniz. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.